salam kanalı izleyicileri. Bəli, bugün gəlmişik Badamda Bakı Maşın Bazarına. Gəlmişik araşdıra görə bugün bazarda ən çox hansı maşınlar satılır, qiymətlər necədir, ümumiyyətlə alıcı var mı, yox mu və bazara Şəhriyar bəy ilə bir yerdə gəldi. Şəhriyar bəy uzun müddətdir ki, maşın alqı satqısı ilə məşğuldur. Elə ilk öncə Şəhriyar bəyin fikirlərini öyrənək, sonra keçək digər maşınlara və fikirlərə. Salam Şəhriyar bəy. Salam. Elə yol boyu gələndə gördük ki, hər yer Cruze-dur. Bu Chevrolet Cruze markaları. Bunlara maraq nəyə görə çoxdur? Qiymətinə və ilinə görə. Qiymətinə və ilinə görə maraq çoxdur deyirsiniz. Bəs ümumi bazarın bax bugünkü vəziyyətini necə qiymətləndirirsiniz? Orta. Orta. Cəmaata pul varmı? Olan belə deyim də, bəzilərin insanlarda var, bəzi insanlarda yoxdur, axtarırlar lizi, kredit və hər gücü nəyə çatırsa ona. İnsanlarımız əlində olan pula uyğun maşın almaq istəyirlər, yoxsa əlində olan pulu ilkin ödəniş eləyib kreditlə almağa daha çox üstünlük verirlər, sizin fikrinizcə? İlkin ödəniş eləyib almaq istəyənlər çoxdur, amma nağd almaq istəyənlər biraz azdır. Sizin fikrinizcə tutalım, bir vətəndaşın əlində 7000 pul varsa, onu ilk ödəniş kimi verib alsa yaxşıdır, yoxsa 7000-də köhnə maşın alsa yaxşıdır? Təzə maşın alsa yaxşıdır. Köhnə maşının fəsadları çoxdur, həddindən çoxdur. Yəni, təzə maşın almaq o deməkdir ki, yəni 1-2 üstünə heç bir fərz qoymayacaq. Aldığı kimi sürəcək. Bax, fərzi misal, bu maşın sizindir, gətiribsiniz bazara bu gün indi sizlə bərabər gətirdik. Bunu neçə edirsiniz? 14000 siz demişdim, bugünkü qiymət 14000 manatdır. Yəni, bugün bunun real qiyməti nədir bugün? 14000 manat. İli nədir bunun? 2014. LT RS. LT RS. Bu LT nə deməkdir, RS nə deməkdir? LT o deməkdir ki, lük yoxdur, padnoşkalar yoxdur, 16 diski olur. Amma bu LT RS deməkdir, koy salondur, lük var, padnoşkalar, 17-lik disk. El dilində dolu maşın. Bəli. Pulun pulu. Bəli, baxırıq maşına, dəyərli izləyicilərimiz, sonra isə keçəcək bazarımızı, araşdırmamızı davam eləmək üçün digər maşınlara. Qırmızı rəngdir, cəlbedici bir rəngdir. Kanalımızın logosunun rəngində olan bir maşındır, elə. Kanalımıza uyğun bir maşın olduğu üçün bu maşınla bazara gəldik. Əlaqə nömrəsi deyərdiniz, istəyən olarsa? 050 407 59 48. Bax, baxırıq bazara maşınlar, siz də baxın zəhmət olmasa, görürsünüz maşınları. Amma yanında alıcı deyilən bir şey yoxdur qardaş, haradadır bu alıcılar? Biraz zəifçilikdir, biraz günəşdir, çox gəlmək istəmir, özünə əziyyət vermək istəmir. Aha. Olanlar da zəif vurur. Yanına çatdırır və yaxud da maşın yanına kölgəyəsi daha münasibdir. Bəli, gördüyünüz kimi ekonomik bir maşındır, Prius-dur və yanında böyük ehtimalla alıcıdır. Adətən belə baxırıq, misal üçün bu Optima-da biz alıcı görmürük yanında. Daha sonra burada bir Corolla var, Corolla-nın da yanında alıcı var. Gördüyünüz kimi hal-hazırda ekonomik maşınlar, ekonomik. Mühərrik həcmi balaca olan maşınlar satılmağa davam edir. Bax, gördüyünüz kimi bu hər şeyi aydın göstərir ki, bugün ölkədə bazardakı vəziyyət necədir? Bax, qardaş, bazarda alıver necədir? Yaxşıdır, alıcı zəifdir. Nəyə görə alıcı zəifdir, nə səbəbdən? Bilmirəm, yay aylarıdır, istinir, cəmaat evdən çıxıb bazar günü istirahat edir. Bax, üzəriyi bizə asıbsız bir canlanma. Üzəri bir canlanma edirmi? Yox, bəlkə üzərimizdə bir göz var. Ola bilər. Ola bilər olsun. Ola bilər olsun. Neçə ildir bax alverlə məşğulsuz? 2 ildir. 2 ildir. 2 ildir alverlə məşğulsuz. 2 il əvvəlki bazarla bax indiki bazarın vəziyyəti arasında nə fərq görürsüz? Əvvəl yaxşı idi, indi amma zəifdir. Tələbat zəifdir. Əvvəl hansı maşınlar satılırdı, indi hansı maşınlar satılırdı? Əvvəl ucuzdu maşına, tələbat çoxdur. Yəni biz bahalı maşına indi deyək ki 21 min bu gün dollar deyirik bunu. 21 min dolların alıcısı deyək ki 20 nəfərdirsə 15 min manatlıq maşının alıcısı 30 150 200 nəfərdir. Cəmaatda pul var mı? Cəmaatda pul. Baxır da. Baxır. Baxır. Olan da var, olmayan da var. Olmayan da var. Olmayan da kreditə girib götürür. Əlbəttə kreditə. Bizim insanlarımız maşına bir status kimi baxırlar, yəni ona görə deyirlər ki, yaxşı bir maşın sürmək istəyirik. Bax, bu maşını 21 min dollar təklif edirsiniz. İli nədir bunun? 2011-ci ildir. Əlaqə nömrəsi deyərdiniz? 070-571-8178. İndi yaxınlaşırıq dizel yanacağı ilə olan bir Opel markalı maşına. Salam əleyküm. Salam. Qardaş, alverlə məşğulsuz yoxsa şəxsi maşınınız? Şəxsi maşın. Şəxsi maşındır. Bə,
Bak bugün bazarı necə qiymətləndirirsiniz? Yəni bugün bazarda nəyə tələbat var? Bugün bazarda ona tələbat var ki, qardaşım, Mercedes markalı maşınlara 98, əsasən 99, 97 bu cür maşınlara tələbat var. Bax siz bunu 11 min manata deyirsiniz, düzdür? Və sizin o dediyiniz Mercedeslər bundan baha satılır, iri köhnə olsa da. Bu necə olur? Vallahi onu yalan deyərəm. Çünki bayaq elə yan tərəfimizdə dayanmışdı. 10 yarıma verdi. İli nə idi? 98. Dizel idi, benzin idi? Benzin idi, 2-3 motorla. Və 2-3 motoru 10 yarıma. Bəli. Və bu cür ekonomik bir maşını heç o qədər də maraqlanmadılar. Bəlkə də bunu 10 yarım təklif etsə siz satardınız. Bəli, satardınız. Bax nədir bunun bir sirri? Bax siz bir sürücü kimi. Vallahi nə deyim? Biz məsəl üçün baxanda gəlib aldığımız zaman baxırıq ekonomik çəskidir, məsəl üçün cibimizə uyğundur, götürürük maşını. Qaldı ki biz satmağa gələndə problemlər çıxır. Bax məsəl üçün gəlib 100 nəfər gəlirsə, onun 1-5 nəfər baxır. Gələn birinci nə soruşur? İlini, motorunu yoxsa qiymətini? İlini, motorunu, nə problemi var, nə var, nə yox, onu soruşur, deyirik. Problem olan maşını bura nəyə gətirir? Problemsiz maşındır, hamı belə yəni, gətirir, olduğu üçün satır. Aydın. İndi 11 min manata bax, bu təklif olunan bir Opelimizdir. Baxırıq motorxanasına, 1.9 dizeldir. Mexanikat 6 pillərlidir. Dəyərli izləyicilərimiz, siz qeyd edilən şərhlərə yazın. Nəyə görə, bax, köhnə Mercedeslərə daha çox maraq var. Bazarda araşdırmamızı davam edirik. Bax, maşın ümumi belə bir vəziyyətdədir. Altı pilləli olması uzun yolda bizə ekonomik bir sürüş imkanı yaradır. Əlaqə nömrəsi deyəriz, qardaş. 070 234 3116. Bəli. Bax, bazarın, indi bu ümid edirsinizmi, bu bazar bu maşını satacaqsınız? Ümidiniz qalıbmı? Yox. Yoxdur, ümidiniz? Yox. Neçə bazarda çıxırsınız? 4 bazarda. 4 bazarda artıq. Bayaq çəkdiyimiz Opel və digər maşın sahibləri gilə edirdi ki, Opellərdir satılmır, salam nələk ki, Mercedeslər satılır, gilə edirlər. Bax, niyə gilə edir Opel sürənlər? Deyir ki, yanımızdakı deyir, Mercedes satıldı, amma Opel satılmır. Mercedeslərin zapçası tapıldığına görə, ona görə tələbat çoxdur. Siz Lənkəran şəhərindən gəlirsiniz, Bakı bazarına. Xeyli məsafə qət eləyib gəlirsiniz. 270 km. Bax, ehtiyacdan gəlibsiniz, ya maşını dəyişmək istəyirsiniz, inşallah. Maşını dəyişməkdir. Dəyişmək ötəri. İnşallah, niyyətiniz nədir? Yenə bunun modelin təzəsini almaq. Hə, amma C-klassda bunun... Mercedesin təzə modeli. Təzə modelini almaq. Misal üçün, bu maşını neçəyə təklif edirsiniz? 10.800 manat. 10.800-də deyirsiniz. Neçə nəfər maraqlanır? Maraqlanan çox. Neçə müddətdir Bakı bazarına gəlib gedirsiniz? Birinci bazardır. Birinci bazardır. Baxın, nə müşahidə elədiniz, nə istəyirədiniz burada? Alıcı qüvvət səhir. Səbəbi nədir bəs? Səbəbi havaların isti keçməsidir. Cəmaatda pul varmı? Var, istəyir. Vəziyyətə baxanda yaxşıdır. Biz havalar isti keçdiyində elə. Cəmaatın nəyə güc çatır? Hazır qiymətli olan maşınlara bu əsas? 10.000, 11.000, 12.000 civarında cəmaatın imkanı satır. Bugün sizin maşını nə qədər qiymət verdilər, satmadınız? 10.500 belə aldı benim. Razılaşmadınız. Dizeldir, benzindir? Benzindir. 2 motor 98. 98. Yüzə sərfiyyatı nədir? 7 litr. 7 litr. Əlaqə nömrəsi deyərdiniz? 050-375-77-33. İndi satmasanız Lənkərinə qayıdacaqsınız? Bəli, bəli. Yəni fikirləşirsinizmi ki, misal üçün 500 əyə bir ucuz verim, amma Lənkərinə qayıtmayayım? Xeyr, xeyr, onu fikirləşmirəm. Tələsmirəm, yəni maşının səliqə səhmana, hər şey qaydasında, kondisiyon sistemində qədər hər bir şey işləyə vəziyyətdir. Maşınınızı arxayınsınız və deyirsiniz ki, yəni satmasam da qaydacam, maşındır, qapımda qalıb. Bəli. Aha, aydındır, bəli. Lənkərindən gələn satıcının maşını biz sizə çəkdik, göstərdik. Həm də soruşduq ki, bu az öncə danışdığımız Opel sahibləri niyə gilə edir? Niyə gilə edirlər ki, Mercedes satılır, Opel satılmır. Həm də fürsətdən istifadə edib bu sualı verdik. İndi başqa Mercedes sözləri olsa yenə o sualı ünvanlayacaq. Görək, həqiqətən də Mercedesə tələbat güclüdürmü? Keçək növbəti avtomobillərə. Bax, daha bir ekonomik avtomobil var burada. Renault Megane.
Fransız brendi olan Renault Megane'dir. Qara rəngdədir və par par parıldayır. Bax, bazarda araşdırmalarımız devam edir, baxırıq. Necə edir siz maşını? 10.800 manat avtomobil sahibi maşını təklif edir. Bunlar 1.5 dizel olur. Almanya'dan gəlib, yoxsa hansı ölkədən gəlib? Onda karantindən yəqin əvvəl gətiribsiniz də özünüz. Sürüb gətiribsiniz. Bugün bəs bu maşını neçə nəfər maraqlandı? Çoxdur maraqlanan, amma sizə bir yalancı yoxdur. Bax, fikrinizdə tutan qiymət nədir? 10.5. Bəs gələn nə təklif edir? Gələn oturub real bir söhbət eləmir ki, mən ona qiymət danışım. Heç real müştəri hiss eləmədiniz? Hiss elədim ki, 3 nəfər var, zəng nömrə zor götürüb. Aha. Hə, indi zəng eləməyin görürsün. Baxın, satanda bu nə qədər ucuzacaqsınız? Çox ucuzacaq, əslində. Aha. İndi satış qabaq pazara gələndə heç pazara qoymurlar maşın girməyə. Amma indi tələbat azalıb. Səbəb nədir? Səbəb yəqin ki başqa maşınlar gəlir. Toyota Corolla gəlib 1.4 dizel. Pazara heç qoymurlar o maşın girməyə. Yenilənir də Prius gəldi, ondan sonra Toyota gəldi. Bəzi maşınlar var, gəldisə dəyişilir. Obisi maşınlar, köhnə maşınlar pazar zəhərdir. Bəli, vaxt vaid Megane'ın üzərində Megane, böyük tələbat var idi. Bütün şəhər ancaq Megane idi. Bəli. Çox doldu gəldi. Ondan sonra özünü doğrultmadı Megane, ola bilər belə bir şey, özünü doğrultmasın. Özünü doğrultmadı, pis maşın yoxdur, əslində pis şofer var. Hı-hı. Pis sürücü var. İndi hərə bir cür baxır da, oturum buna məsəl üçün, Qaz-24 kimi aynı baynatırım, nətər gəldi. Təbii ki, maşını dözməyəcəm. Mən buna servizə qulluq edirəm. Vaxtı-vaxtında yağı, bahalı yağla, 80 manatlıq yağla dəyişirəm. Əlaqə nömrəsi deyəriz bəlkə maraqlananlar üçün. 050-406-2205. Maşın harada yerləşir? Maşın Həzəsonovda. Həzəsonov. Bax, izləyicilərimizə göstərək, Renault Megane-dır, ekonomik bir avtomobildir. Dəyərli izləyicilərimiz, buyurun, baxın. Bugün sizə yayın. Bax, bu qızmar günündə bazardakı vəziyyəti göstəririk, qiymətləri göstəririk. Son durum necədir? Bayaqdan avtomobil satıcıları bazarda Corollalara tələbat olduğunu deyir və biz bir Corolla sahibinə yaxınlaşırıq. Salamun əleyküm, hoş gəlibsiniz bazara. Bax, bu təklif elədiyiniz maşını neçə edirsiniz? 11.800-ə deyirik. 11.800-ə deyirsiniz. Ümumi olaraq, bugünkü bazarın vəziyyəti necədir? Bazar düzdür, biraz durğunluqdur. Amma hər alıcı var da, hər maşının öz alıcısı var. Necə bir durğunluqdur? Yəni tələbat azdır. Nəyə tələbat azdır? Ümumilikdə avtomobillərə biraz tələbat azdır. Cəmaatda pul var mı? Yəqin ki, yoxdur ki. Ha, bu gün sizin maşınınıza neçə nəfər yaxınlaşdı? 10 nəfər olur. 10 nəfər. 810 nəfər. Hiss elədiniz, yəni real olmasın insanların. 2-3 nəfər real var idi. Sadəcə qiymətdə razılaşma olmadı. Bax, siz indi pul ehtiyacından satırsınız, yoxsa... Avtomobil biz özümüz gətirirsiniz. Gətirirsiniz. Bu avtomobil dünən gəldi. Dünən gəldi. Neçə ildir bu işlə məşğulsunuz? 2 ildir. Bax, 2 il əvvəlki Bakı bazarı necədir? İndiki Bakı bazarı. 2 ildir. Bax, yaxşı idi. Çox yaxşı. Necə yaxşı idi? Yəni, rahatçılıqla gətirib istədiyimiz maşınları satır. Sən əl-həyət izləyirəm. İcazə ver, balacaq. Hə. Deməli, 2 il bundan əvvəl rahat gətirib satırsınız deyirdiniz. 2 il bundan əvvəl hansı maşına çox tələbat var idi, indi hansı maşına çox tələbat var idi? Mən 2 il bundan qabaq sırf Toyota Prius gətirirdim. Sonradan biraz fərqləndirdim. Toyota Corolla, Opel, Kia Rio, yəni bu modellər. İnsanlarımıza yeni modellər tanıtdınız. Bəli, bəli. Amma Corolla-ya, modelinə insanlarımız tez isindi belə deyə. Corolla-ya tələbat daha çoxdur, bəli. Nəyə görə tələbat çoxdur? Həm ekonomiklidir. Dözümlüdür, dözümlülüyü, rahatçılığı, komfortu, yəni daha keyfiyyət. Yəni bugün insanlarımız hansı maşını alsalar, gələcəkdə satanda uzmazlar. Şəxsən Toyota Corolla-nı mən məsləhət görərdim. Sizin maşınızın ili nədir? 2005 ili, Belçikadan gəlib avtomobil. 174.000 probeq. Əlaqə nömrəsi deyərdiniz? 055-944-83-59. Bəli, həm söhbətimiz Toyota Corolla sahibi idi, avtomobil satışı ilə məşğul olan şəxsdir və dediyi kimi 2 ildir məşğuldur. Cavabları maraqlı oldu, bu isə təklif elədiyi Corolladır. Avtomobili siz izləyicilərimizə çəkib göstərək.
Bəli, bugün maşın bazarında və ölkəmizdə tələb görən avtomobillərdən biri Toyota Prius-dur. Yeni bir Prius sürücüsünə yaxınlaşırıq. Salamun əleyküm. Aleykum salam. Hansı şəhərdən gəlibsiz bazara? Sabunçu rayonundan, Bakı şəhərindən. Bakı şəhərindən gəlibsiz. Bakı şəhəri Sabunçu rayonundan. Bax, Bakıda son dövrdə Prius-lar çoxalır, tələbat artır. Bəli. Ümumi necə maşındır? Bir qısaca deyərdiniz. Çox gözəl, çox keyfiyyətlidir. Çox da üstünlüyü tutulan bir maşındır. Yəni satışı da çox gözəldir. Bugünkü gündə çox tələbat var. Yaxşıdır. Yəni Mercedes-lə nə rəqabət apara bilirmi belə deyək də? Ekonomluğuna görə bəli aparır. Düzündür, müəyyən şeylər var ki, indi Mercedes öz sözünü deyib təbii ki, amma Toyota da belə çıxmasın, o da öz sözünü deyən bir markadır Toyota. Nəyə görə apara bilmir? Hansı üstünlüyünə görə Mercedes yəni bundan üstündür? Mercedes vallahi indi onu Mercedes sürənlər daha yaxşı bilər. Amma Mercedesin biraz bundan əlki rahatçılığı. Bəlkə satıb Mercedes almaq istəyirsiniz, yoxsa pul ehtiyacdır? Xeyr, pul ehtiyacdır. Pul ehtiyacdır. Bəli. Neçəyə deyirsiniz maşını? İli nədir? 2010, 1.8 motor, 14.5. 14.500 deyirsiniz. Bəli, 14.500 manata son qiymət. Heç bir problemi də yoxdur. Bütün raskodinqləri yenilənib. Heç bir xəz tələb eləmir. Bugün neçə nəfər yaxınlaşdı bu maşına? Bugün 4-5 nəfər yaxınlaşıb. Hiss elədiniz real alıcı olmasını? Real alıcı var idi. Bəli. 14.5 sözün açığı verdilər. Vermədim. Aha. Ki, sizlərdə var axı ki, artıq qiymətə sataram. Bəli. Ona görə satmadım. Peşmansız? Xeyr. Peşman deyəsiniz? Xeyr. Çünki bu maşının artıq satmaq olar. Bu maşını 14.500 manatdan da artıq satmaq olar. Prosto, necə deyim, mənə biraz pul təcili olduğundan yəni ona görə satıram. Belə də ki, çox da tələsmirəm. Ona görə gözlədim ki, gələn bazarı. Əlaqə nömrəsi deyərdiniz? 055-813-5520. Maşın harada yerləşir? Bakı şəhəri Sabunçu rayonu. Sabunçu rayonunda yerləşir. Opel sürənlərin şikayəti var idi, deyirdi ki, Opellər satılmır, C-Class Mercedeslər satılır. Bu nə sirdir? Biz də bir-bir C-Class sürənləri danışdırmağa başladıq bu sirri öyrənmək üçün. Salam əleyküm. Əleyküm. Xoş gəldiniz bazara. Sağ ol, sağ ol. Hardan gəldiniz bazara? Sumqayıt şəhərindən. Nəcə Sumqayıt bazarına getməlisiniz? Sumqayıt bazarı zəifçilikdir. Burada necədir vəziyyət? Burada yaxşıdanca qənaət bəxş deyək. Qənaət bəxş. Nə yaxşı deyir, nə pis deyir. Bəli. Hə, bax, bayaqdan Opel sürənlər mənə şikayət eləyir. Mən şikayət edir. Deyir ki, bu C-Class-ların əlindən deyir, biz maşınımızı sata bilmirik. Bəli. Deyir, C-Class-ı yanımızdan alıb gedirlər 20 ilin maşınını, amma bizim deyir, 10 ilin, 15 ilin Opelini almırlar, şikayət edirlər sizdən. Nə deyərdiniz? Bax, nədir, nə məsələdir? Bu C-Class millət niyə sevir bu maşınları? Ekonomlu maşındır, dözümlü maşındır, nimes maşınıdır. Aha. Yaxşı maşındır, az bir dənə zavcasa pul verdinizə gedir bir 2 il, 3 il. Aha. Bu qədər. Opel-də deyənim bizim bu maskeli sovet maşını Opel-ki. Bəli, ondan necə ola bilər ki? Yəni Opel sürənlər həqiqətən əsəbləşiblər bayaqdan. Bəli. Mənə dərdlərini danışırlar, deyir ki, yanımızdan deyir, keşkanı deyir, aldılar, getdilər, mən baxa-baxa qaldım deyir. Elə? Hə. Ola bilər, nə bilmək deyil. İli nədir bunun? 99. 99, neçə motordur? 2 motor, Sedan. 2 motor, hə, dizeldir. Bəli, dizel. Bu bayaqdan deyil də bunun, mənə bilən benzindir. Hə, bayaq deyir 1.8 benzindir. 1.8, yox, 2. 2 motor dizeldir. Bəli, bəli. Hə, dizeldirsə. 1.8 nömrə dedin. Hə, qiymət neçə dediniz? 12.500. 12.500 manat. Əlaqə nömrəsi deyərdiniz? 077. 077. 422. 422. 9374. 9374. Baxırıq maşına, xarici görünüşünə bax. Həm Opel sürənlərin şikayətini mən çatdırdım. Mercedes sahibinə. Görəsən nə məsələdir bu? Həm də sizə bax bu dizel Mercedes-i çəkib göstərdim.